Evet arkadaşlar kanalımıza tekrardan hoş geldiniz ve karşınızda Hasan Hakdağ kanal sahibi Hasan abimiz. Bugünkü videomuzda sizler için Hasan abimle birlikte tarihi araç gösteri yani Kastamonu'ya gelen tarihi arabaları gösterileri vardı. Gösteriye gittik, fotoğraflar çektik, araçları inceledik. Bu videomuzda Hasan abimle birlikte gezimizden küçük küçük fotoğraflar paylaşacağız sizinle. Beklentimizi karşıladı mı? Yok karşılamadı. Daha güzel, daha özel araçlar bekliyorduk. Demek ki ee, bunlar müsaitmiş. Emeğe geçen herkese çok teşekkürler ediyoruz. Sizlere de iyi seyirler diliyoruz. Vaktinizi fazla almadan sağlıcakla kalın. formaldan selgidən Bir vaxt ayrılığı təsvir edərdi. İndi ayrılmışıq təsvir edirsən. Bir vaxt görüşməyə gəlib gedərdin, indi yuxularıma gəlib gedirsən. Bir vaxt mən sənindim, sən mənim tənim. İndi o barədə düşünməyirsən. Bir vaxt gözlərimlə öpərdin məni. İndi gözləmə görünməyirsən. Bir vaxt yolum üstə gəlib durardın. İndi o yollarda qalmay bizin. Bir vaxt mənimlə bir xəyal qurardın. İndi xəyallara dönmüsən özün. Bir vaxt bizi görən ayrı seçməzdilər. Bir vaxt bizi gören ayrı seçmezdi, indi bizi gören ne fikirleşer? Bir vaxt aramızdan su da ketmezdi, indi aramızda dağlar yerleşer. Sonraki Peşmansılık vermir fayda, bu söz həqiqətdir, inanıram Ben Çünkü bu peşmansılığı mən də çekmişəm. Seni səni sevdiyimə utanıram mən. Ayrılıq qəlbimə zəhərli bir ox, axtardım bu dərdin çarəsi də yox gecələr həsrətindən çarpaya yox elə bil məzarə uzanıram lan səni sevdiyimə utanıram mən nə səni nə sevinci istə güdürəm çünki mən dərdimləm dostluq edirəm dərdim hara gedir məndə gedirəm o hara dayanır dayanıram mən səni sevdiyimə utanıram mən Ürəyim ağlayır, gözlərim gülür. Biruza vermirəm dərdi heç kimə. Mənim taylarım xoş ömrü sürür, mən isə düşmüşəm bağlı tilsimə. Həyata atdıqca artır nifrətim. Dünyaya gəlməyə peşman olmuşam, taleyim qaradır, kördür qismətim. Elə belə məhbus zindan olmuşam. Gözlərim ağlama sər dəqiqə hər an. Mən dərdlər içində itib azıram. Anca xəlvətdə oturan zaman gözlərim ağlayır, şeir yazıram. Göz yaşım ısladır yazdığım şeiri, oxuya bilmirəm sonra xəttimi. Ancaq bu şeirlərin nədi ki xeyri, onsuz da dər, kədər, əyir qəddimi. Mən ölsəm, mən ölsəm qəbrimi qazarsınız ki, bəlkə Kəbə odu məzar söndürdü. Sonra başdaşıma yazarsınız ki bu bəd bəxt insanı sevgi öldürdü. Məzarın üstündən keçən hər cavan oxuyar bu kövrək acı kəlməni. Ruhuma salavat çevrər bir an bəlkə, bir anlığa şad edər məni. Dilin həmişə yalan danışır. Bəxtim mənimlə küsür, barışır. Gözlərin sevgi ilə yanır alışır gözünə baxanda qara gözlərim. Qəmgin baxçların düşür həvəsə. Azad eşqimizi salır qəfəsə. Elə bil gözəlliyində çatışmır nəsə eynək taxanda qara gözlərim. Sevgimiz keçəsə bağıç çəmənini eşkimiz qoşacaq hər birinəğməni amma yanlıram sevgilim məni yandırıb yaxanda qara gözlərin yandırır yaxanda qara gözlərin bir də nə dəllərdən qəzəldəyəcəm bu dəlxanların dəllərindən doyuram məhəbbətin dəllərindən kim əqli ilə qoydu qədəm eşqə dəli çıxdı dərt çəkməyə qəm çəkməyə öyrəncəli çıxdı Məndən sonra məcnun elə Fərhadın adı idi. Get aç oxu, eşqin dəlilər cədvəli çıxdı. Məcnun mənə öz tələyinin sonnu danışdı. O gəldi mənim tələyimin əvvəli çıxdı. Eşqin ətəgindən zəli də mən də yapışdım. Mən axirədəki eşqidə qaldım. Zəli çıxdı. Oldum dəli axtardım axı kimdir günahkar? Oldum dəli axtardım axı kimdir günahkar öz yarımın axırda bu işdən əli çıxdı Pərviz bu nə uydurmadır əfsanədir belə Pərviz bu nə uydurmadır əfsanədir belə vicdanım aldı thank you E said